Yaz fəslinin ən yüngül, ləzzətli şirniyyatını paylaşıram. Mənim kimi kəsmi və xama sevənlər yaxın əyləşin. Dəqiq resepti açıqlamada qeyd etmişəm. Alt qat üçün kərə yağını blenderləyib, yumurta, şəkər və qabartma tozu ilə xəmir yoğururam. Elastik, rahat xəmir alınır. 10 dəqiqə soyuducuda saxlayıb, bişirəcəyim qabın dibinə səliqə ilə yayıb, kənarlarını hündür eləyirəm. Mən halqanın diametrini 21 cm-də sabitlədim. Qəlibi hazırlayıb keçirəm içliyə. Hər zamanki kimi bu dəfə də şirniyyatlarımda Milla məhsullarını üst tutdum. 20% xama və 9% Milla kəsmiyindən istifadə etdim. Kəsmi, xama, yumurta, şəkər tozu, nişasta ilə hamısını qəşəng blenderləyirəm. Xəmirin üstünə ən birinci nişastaya buladığım vişnələri əlavə edib, içliyi tökürəm. 160 dərəcədə alt-üst rejimdə sobada bişirirəm. 1 saat soyuducuda gözlədib qəlibdən rahat şəkildə çıxardıram. Süd məhsulları uşaqlar üçün çox faydalıdır. Onlar həvəslə yesin deyə üzərini çiyələklə dekor elədim. Siz hətta şokoladlı sozla da eləyə bilərsiniz. Adını bilmədim necə yazım. Smitanik, kəsmili zapikanka yoxsa yalançı cheesecake. Bu dəfə də siz adlandırın.